Bu mənzildə mətbəxin gözəlliyi başqa bir aləmdir. Gözəl rənglər, tavana kimi yığılmış mebel, döşəmə hissəsi istipol və ayrıca eyvanına çıxışı var. 3 otaq, sahəsi 117 kvadrat, möhtəşəm təmirli mənzil çıxıb satışa. Hal-hazırda qonaq otağına daxil oluruq. Təmirdən təzə çıxıb, yaşayış olmayıb, tam əşyalı mebelli satılır. Birinci böyük yataq otağı, 2 vitrin pəncərəsi, buranın da mebeli tam yığılıb. Və ikinci yataq otağı, qarşısında eyvanı var. Layihəsi, proyekti yarım yersəkənli, poluskvaznoy, dəhlizdə yerləşən hamam otağı, sanitar qovşağı, tək sanitar qovşağı. Giriş, giriş qapısından üzbəüz güzgü və burada axıra kimi yığılmış dolab. Əziz müştərilər, qiymət və daha ətraflı məlumatların hamısını mətn bölməsində qeyd edəcəm. Hamıya uğurlar.